Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Azərbaycanda vəzifəli şəxs vəfat edib. Sferaz xəbər verir ki, bu barədə İsmayıllı rayon icra hakimiyyətinin Facebook səhifəsində məlumat paylaşılıb. Bildirilib ki, İri aparatının Gəraybəyli kənd inzibati dairəsi üzrə nümayəndəsi Rüstəm Babayev dünyasını dəyişib. Onun infarktdan öldüyü bildirilir. Qeyd edək ki, Rüstəm Babayev 1970-ci ildə həmin rayonun Xəlilli kəndində anadan olub. O, 27 avqust 2001-ci ildən 30 may 2024-cü ildədək İsmayıllı rayon icra hakimiyyəti aparatının Gəraybəyli kənd İADə üzrə nümayəndəsi vəzifəsində çalışıb. İkinci dərəcə dövlət qulluqçusu olub.